Yapon əsilli Kasuke Okahara 1980-ci ildə anadan olub. Hal-hazırda Parisdə yaşayır və fəaliyyət göstərir. Kasuke 2003-cü ildə Kolumbiyaya gedib və oradakı cəmiyyətdən uzaq əhalinin həyatını sənədləşdirməyə başlayıb. O, əsasən diqqətini Ibaisi mövzusu, Yapon dilindən tərcümədə insanların mövcud olduğu fiziki və ruhi məkan üzərində cəmləşdirib. Onun özünə zərər yetirən Yapon qızları ilə bağlı uzun müddətli layihələrindən biri ona 2010-cu ildə böyük bir təqaüd kazandırır. Bu cür qızları çəkməkdə məqsədi onların özlərini dəyərləndirməsinə yardım etmək idi. Layihə onun gözlədiyindən də uğurlu alındı və kitab alında çapdan çıxdı. O, neçə illər narkotik müharibəsi, narkotik biznesi, miqrantların qanunsuz şəkildə Amerika Birləşmiş Ştatlarına keçməsi, xoşagəlməz zümrüd mədənçiliyi biznesi və Kolumbiya silahlılarının adi həyatı da daxil olmaqla Kolumbiyadan bir çox fotolar çəkib. Bundan başqa Cənubi Afrikadan tutmuş Fransaya, Sudana, Burmaya, Çinə və Liviyaya qədər səyahətlər edib, çoxlu həyat hekayələrini fotoya alıb. Okahara 2012-ci ildə Yaponiyanın Fukushima ərazisində baş verən tsunaminin bölgəyə olan təsirlərini fotoya alıb. Hal-hazırda Yaponiyanın şimal adası olan Okinawa barədə uzun müddətli layihə üzərində işləyir. Onun fotoları muzeylər, qalereyalar və beynəlxalq foto festivallar da daxil olmaqla müxtəlif yerlərdə sərgilənib. Kasuke hal-hazırda ona toxunan bütün hekayələri fotoya almaqda davam edir.